Salam şagirdlər, mən Nərmin müəllimə. Bugün sizinlə 8-ci sinifdə növbəti mövzunun, yəni qan xəstəlikləri mövzusunun izahatını paylaşacağım. Baxaq dərsə. Demək, qan xəstəlikləri şagirdlər, 4 tip qan xəstəliyi biz öyrənirik. Anemiya, talasemiya, leykoz və hemofiliya. Gəlin tək-tək öyrənək bu xəstəlikləri. Anemiya. Görə anemiya nə deməkdir? Anemiya şagirdlər ümumilikdə qan azlığı deməkdir, yəni qanın azalması deməkdir və anemiya belə deyək şagirdlər qanın oksigen daşıma, yəni tənəffüs funksiyası ilə əlaqədar olan bir xəstəlikdir. Yəni biz bilirik ki, qanın daşıyıcı orqan sistem olaraq bir neçə funksiyası var, yəni qidalanma var, ifrazat var, tənzimləyici var, yəni hormonların daşınması və s. Yəni bu maddələrin hamısı qanda, belə deyək, plazma vasitəsilə daşınır. Amma anemiya deyiləndə biz məhz oksigenin orqan və toxumalara çatdırılmasında belə deyək, problemlərin yaranması başa düşürük. Yəni orqanların oksigensizləşməsi nəzərdə tutulur və anemiyanın bir neçə növü var. Baxaq görə hansılardır. Birinci, qanın ümumi miqdarının azalması. Yəni bunu biraz dəqiq öyrənən şagirdlər görə qanın ümumi miqdarının azalmasını nə nəzərdə tuturuq? Yəni qanın ümumi miqdarı belə deyək, yetkin orqanizmdə təxmini 5 litrə qədər qan var və qanın ümumi miqdarı nə zaman azala bilər deyil şagirdlər. Bizdən soruşsa ki, qanın ümumi miqdarı nə zaman azala bilər? Misal üçün, zədələnmələr zamanı, qan axmalar zamanı qanın ümumi miqdarı azala bilər və yaxud da düzgün qidalanmama zamanı qanın ümumi miqdarı azala bilər. Neçə tip qan axma var və hansılardır? Biz artıq bilirik ki, qan axmalar bölünür iki yerə, daxili və xarici qan axmalar və həmçinin hər tipdə öz növbəsində bölünür üç yerə, arterial, venoz və kapilyar qan axmalar. Kapilyar qan axma zamanı hansı ilk yardım göstərməlidir? Kapilyar qan axma zamanı sadəcə olaraq yod sürtmək və steril sarğı qoymaq kifayət edir ki, həmin hissədə infeksiyaya yoluxmasın. Arterial və venoz qanaxmalar zamanı hansı ilk yardım göstərilməlidir? Arterial qanaxma, yəni arterial qanın xaric olması orqanizmdən bu əlbəttə ki, daha təhlükəlidir. Çünki oksigen qazı ilə zəngin qan artıq bədəndən birbaşa xaric olur. Yəni venoz qanaxmaya nisbətən arterial qanaxma daha təhlükəlidir. Biz artıq bunu öyrənmişik. Və arterial damarlar daha doğrusu arteriya damarları biraz daha dərində, daxildə, yəni əzəllərin içərisində yerləşir deyə biz onlara birbaşa, belə deyək misal üçün, təsir edə bilmirik. Buna görə də biz əsasən turnadan istifadə edirik. Yəni turna vasitəsilə misal üçün ətrafı sıxmaqla həmin damara qan axmasını qarşılana bilərik. Venoz qan axma zamanı isə vena damarları biraz daha bədənə yaxın hissələrdə yerləşir. Sadəcə, belə deyək, sıxıcı sarğının qoyması kifayət edir. Arterial qan axma həm də biraz daha ona görə təhlükəlidir. Çünki arteriya damarlarında qanın axma sürəti daha yüksək olur. Yəni, daha sürətlə qan bədəni tərk edir. Daha sonra insan nə qədər qan itirsə tərəf var. Biz bayaq dedik ki, insan orqanizmində təxmini 5 litrə qədər qan var, yəni yetkin insanda. İnsan həmin qanın təxmini olaraq yarısını, yəni 2-2.5 litrini itirsə, artıq bu ölümlə nəticələnər. Daxili qan axmalar necə təyin oluna bilər? Daxili qan axmalar xarici qan axmalara nisbətən biraz daha təhlükəlidir. Çünki xarici qan axmanı biz gözlə görüb tez ona ilk yardım göstərə bilərik həmin şəxsə. Daxili qan axmaları isə adi gözlə təyin etmək mümkün deyil. Daxili qan axmanı biz təyin edə bilərik şagirdlər. Həmin şəxsdə halsızlıq, baş hərlənməsi və yaxud da baş digərlənməsi, gözün qaralması, rəngin avazması, yəni artıq qan axma var deyə bədəndə qanın miqdarı azalır deyə rəngi solğunlaşmağa başlayır şəxsi, qan təzyiqinin aşağı düşməsi və ən sonda belə deyə, bayılma, bu əlamətlərin hamısı şəxsdə daxili qan axmaya göstəriş ola bilər. Yəni daxili qan axma bəzən ağırsız belə baş verir, yəni ağrı yox, heç bir əlamət yox və şəxsdə bu hallar baş verirsə, böyük ehtimal ki, daxili qan axma var və təcili surətdə həkimət çatdırmaq lazımdır. Çünki biz ev şəraitində daxili qan axmaya ilk yardım göstərə bilmirik, kömək edə bilmirik.
Daha sonra ürək damar sistemi xəstəliklərində hansı müalicə metodlarından istifadə olunur? Biz artıq bunu ilk mövzularda öyrənmişik. Misal üçün, ürəyin işini öyrənirdik kardioqramma cihazı vasitəsilə, hansı ki elektrik dalğalarını nəzərə qeydə alaraq. Daha sonra anju var idi, hansı ki anju vasitəsilə biz damarların quruluşunu, onların daxili quruluşunu və yaxud da damarlarda pi kütləsinin yığılmasını və s. öyrənirdik. Birinci və əgər bunu təkrarlayarsa, əgər şəxslərdə ümumi qanın miqdarı azalarsa, həmin şəxslərə qan çökürmə prosesi həyata keçirilməlidir və ona görə qısaca qan qruplarına uyğun da biraz təkrar edək. Birinci qrupa hansı qan qrupu qan verə bilər? Birinci qan qrupda A və B zülalı heç biri yox idi, ona görə də heç bir qrup qan verə bilməz. Yəni, yalnızca birinci qrupa aid şəxslər, yəni qan qrupuna sahib şəxslər birinci qrupa qan verə bilər. Müsbət 2 qan qrupu hansı qan qrup sahibi insanlar qan verə bilər? Biz elə ki, ikinci qan qrupuna birinci qrup verə bilər, çünki onda heç bir zülal yoxdur. Və yalnızca ikinci qrup, yəni öz qrupu verə bilər, çünki orada A zülalı var. Üçüncü qrupda B zülalı var, dörddə isə AB var deyə 3 və 4 qan verə bilməz. Və burada müsbət qeyd olunubsa şərtə rezus amil olaraq, müsbət qan qrupuna həm müsbət, həm də mənfi rezus amilli şəxslər qan verə bilər. Amma əgər mənfi 3 qan qrupu deyil isə, mənfi rezus amilli şəxslərə yalnızca mənfi qan qrupuna malik insanlar qan verə bilər və biz ötən dəstə qeyd etmişik ki, yəni ümumi götürdə şəxslərin 85% müsbət, 15% isə mənfi qan qrupu vardır. Buna görə də mənfi qan rezus amilli qan qrupu tapmaq biraz daha çətinlik törədir. Üçüncü qan qrupuna isə qan verə bilər mənfi 3-ə. Mənfi 1 və mənfi 3-cü qan qrupuna malik şəxslər növbəti hansı qrupa yalnızca öz qrupu qan verə bilər? Bu təbii ki, birinci qrupdur. Çünki birinci qrupa heç bir qrup qan verə bilməz və sonuncu hansı qrupa bütün qan qrupları qan verə bilər? Bu isə 4-cü qan qrupu idi ki, bütün qan qrupları qan verə bilər. Deməli, dedik ki, anemiyanın bir neçə növü var. Onlardan biri qanın ümumi miqdarının azalması və ümumi miqdar dedik ki, nə zaman baş verə bilər? Qan axmalar zamanı və yaxud da düzgün qidalanmama zamanı qan ümumi miqdarı azala bilər. İki, qanda eritrositlərin azalması şagirdlər. Qanda biz bilirik ki, biz dedik ki, anemiya deyəndə əsasən eritrositlərdən söhbət gedir. Yəni, qanın tənəffüs funksiyasına biz danışırıq, eritrositlərdən danışırıq. Eritrositlərin miqdarının azalması, yəni toxuma və orqanlara oksigenin çatmasına, yəni problemlər törədir. Yəni, qanın ümumi kütləsi eyni ola bilər miqdar. Yəni, mənim orqanizmimda 5 litr qan var, lakin eritrositlərimin miqdarı azdır. Buna görə də yəqin ki, biz görməmiş deyirik ki, qanın ümumi analizini veririksə, orada mütləq şəkildə hər bir formalı elementin miqdarı aydın şəkildə göstərilir. Bəli, ola bilər ki, mənim orqanizmimda 5 litr qan var, amma qanın tərkibindəki formalı elementlərin, yəni anemiyadan danışırıqsa da, əsasən deməli, eritrositlərin miqdarı azalması baş verə bilər. Qısaca təkrarlayaq, 1 kub millimetr qanla nə qədər eritrosit var? Biz artıq ötən dərslərimizdə öyrənmişdik ki, 1 kub millimetrdə 4-5 milyon eritrosit olur. Bəs digər formal elementlər, digər formal elementlərə isə aiddir leykositlər və trombositlər. Leykositlər 1 kub millimetr qanda 4-10 min, trombositlər isə 1 kub millimetr qanda 150-140 min ədəd olur. Eritrositlər harada əmələ gəlir? Eritrositlər qırmızı sümük iliyində əmələ gəlir. Eritrositlər harada parçalanır? Eritrositlər qaraciyərdə və dalaqda parçalanır və eritrositlərin əsas funksiyası nədir? Biz dedik ki, eritrositlərin əsas funksiyası tənəffüsdə iştirak etmək, yəni oksigen və karbon qazını özünə birləşdirərək daşımaqdır və hətta qısaca bunu yadımıza salaq ki, eritrositlərin, yəni yetkin eritrositlərin artıq daşıyıcı funksiya yerinə yetən eritrositlərin tərkibində nüvələri yoxdur. Daha sonra anemiyanın növbəti tipi şagirdlər eritrositlərin içərisindəki hemoqlobinin azalmasıdır. Yəni, ola bilər ki, mənim qanımda formalı element olaraq eritrositlərimin miqdarı, sayı kifayət qədərdir, amma onların tərkibindəki hemoqlobinin miqdarı azdır. Hemoqlobinin əsas kütləsi, belə deyək, zülaldır. Hemoqlobinin miqdarın azalması məhz yenə mənim qidalanmaqla bağlıdır. Yəni, mən uzun müddət zülal mənşəli qidalarla qidalanmasam, məndə eritrositlərin içərisindəki hemoqlobin miqdarı azala bilər. Yəni, zülal mənşəli qidalar deyəndə bu heyvan mənşəli qidalar nəzərdə tutulur.
əsasən yəni misal üçün yumurtanın ağı ət, süd və süd məhsulları, yəni ət deyəndə bura istənilən heyvanın əti ola bilər, yəni toyuq, balıq və yaxud da qoyun mal əti fərq eləmir. Bitki mənşəli zollardan isə bu yalnız paxlalı bitkilərdə var. Yəni misal üçün soyada, mərcidə, lobyada və s. bunlarda içərisində zülal var. Yəni biz xaricdən normal miqdarda zülal qəbul etməsək eritrositlərin içərisindəki hemoqlobinin miqdarı azala bilər və növbəti hemoqlobin içərisindəki dəmirin azalması. Dəmir isə biz yenə də qida vasitəsi ilə alırıq. Misal üçün, dəmir var ətin tərkibində, dəmir var bəzi meyvələrin tərkibində, misal üçün, feyxuanın tərkibində, sonra deyə bilərik, almanın tərkibində. Belə qısaca deyə şartlar, hansı meyvələri ki, kəsdiyi, qısa müddət sonra meyvələrdə qaralma baş verirsə, demək, həmin meyvələrdə dəmirin miqdarı yüksəkdir. Bunu biz hardan bilirik? Dəmir oksigenlə reaksiya girir, havada oksigenlə reaksiya girir və qırmızımtıl rəng alır və bu dəmirin göstəricisidir. Yəni dəmirin olduğunu göstəricisi məsələn alma bəzi alma növlərini belə deyək kəsirik. Hətta bir gün sonsuzunə qalsa belə heç bir qaralma baş vermir, amma bəzilərini kəsirik 2-3 dəqiqə sonra artıq qapqara qaralır. Misal üçün qızıl əhməd alması, qızıl əhməd almasının tərkibində dəmirin miqdarı yüksəkdir. Və yaxud da deyə bilərik, yulaf yarmasın, yəni gerkulesin içərisində dəmirin miqdarı yüksəkdir. Biz həmin qıda vasitələri ilə qıdalandıqda biz artıq dəmir qəbul etmiş oluruq. Bir də qısaca deyək, ümumi götürək anemiyanın 4 tipi var. Qanın ümumi miqdarının azalması, qandakı eritrositlərin miqdarının azalması, eritrositin tərkibindəki hemoqlobinin azalması və hemoqlobin içərisindəki dəmirin azalması. Bunlar 4 tip anemiya var və bunlar hamısı orqanizmamızda orqan və toxumaların oksigenlə zəif təchiz olunmasına səbəb olur. Bu isə öz növbəsində insanlarda belə deyə sadə bir halda yorğunluq, halsızlıq kimi özünü göstərir. Bu olur anemiya. Daha sonra növbəti xəstəliyimiz talasemiyadır, şagirdlər. Talasemiya məhz irsi xəstəlikdir, yəni nəsildən valideynlər vasitəsilə ötürülür. Talasemiya xəstəliyinə sonradan yoluxmaq mümkün deyil. Talasemiya xəstəliyində məhz oksigeni daşıyan eritrositlərin forması dəyişir. Baxaq şagirdlər, birinci burada şəkildə normal insanın eritrositlərin forması göstərilmişdir. İkinci şəkildə isə talasemiyalı xəstələrin eritrositlərin forması göstərilmişdir. Yəni eritrositlərin formasına baxın, şəklin dəyişmiş, səthi azalmış, yəni kəskin azalmış və oraqvari forma almışdır. Yəni, həmin eritrositlərin tərkibində hemoqlobinin miqdarı azdır, daşıyıcı funksiyası azdır və ümumi götürdükdə qanın rənginə baxsaq şagirdlər, xəstə insanların qanı daha açıq rəngdə olur. Niyə? Çünki onlarda hemoqlobinin miqdarı azdır. Yəni, qana qırmızı rəng verən məhz hemoqlobindir. Bayaq dediyimiz ki, hansı ki, tərkibində dəmir var hemoqlobinin, məhz həmin hemoqlobin qana qırmızı rəng verir. Eritrositin forması dəyişdiyi üçün burada deməli belə deyə hemoqlobinin miqdarı azaldığı üçün hər bir eritrositin tərkibində bu zaman ümumi qanın rəngi də görünüşü də dəyişmiş olur. Məhz talasemiya xəstəliyi dedik ki, irsi xəstəlikdir, valideynlərdən irsən ötürülür. Talasemiya xəstəliyi zamanı, yəni bəzən 3-4 ayında belə özünü bir uza verə bilir. Talasemiya xəstələrdə dalaq və qaraciyər şişir. Və belə xəstələr, şagirdlər çox da aktiv həyat tərzi sürə bilmirlər. Yəni, misal üçün, yəni idman yarışlarında iştirak edə bilmirlər. Çox aktiv, ardıcıl, mütəmadiq idman hərəkətləri edə bilmirlər. Niyə? Çünki onların orqan və toxumalarının oksigen kifayət qədər çatmır. Bu talasemiya xəstəliyi, daha sonra iki bizim xəstəliyimiz də vardır ki, qan xəstəliyi, bunlardan birincisi leykozdur. Leykoza qan xərçəngi də deyilir. Leykoz adından göründüyü, baxın, leykositlərlə əlaqəlidir. Yəni, qırmızı sümüyeliyində və yaxud da qeyb edir, qan yaradıcı orqanlarda oksigen daşıyan eritrositlərdən daha çox leykositlər əmələ gəlir. Leykositlər, yəni və yaxud da ağ qan hüceyrələr deyirik. Yəni, burada sadəcə hüceyrələrin əmələ gəlmə miqdarından söhbət gedir. Yəni, qırmızı qan hüceyrələrin yerinə başlayır ağ qan hüceyrələri əmələ gəlməyə. Burada da yenə qırmızı qan hüceyrələrinin miqdarı kəskin surətdə azalır və
Deməli, orqan və toxumalara oksigen çatdırılmasında problemlər yaranır. Əgər leykoz xəstəliyi vaxtında təyin olunarsa, artıq bəlkə də biz filmlərdən və s. görmüşük, bilirik ki, qırmızı qan iliyin çökülməsi nəticəsində həmin şəxslərin həyatını xilas edə bilərik. Və leykozlu xəstələrə bəzən qan köçürmə də həyata keçirilir. Təbii ki, bu müəyyən müddət belə deyək, müsbət təsir göstərir. Niyə? Çünki axı biz bilirik ki, eritrositlərin ömrü 120 gündür. Düzdürmü? Yəni nə qədər qan köçürsək belə həmin eritrositlər maksimum orqanizmdə 120 gün yaşama qabiliyyətini saxlayacaq və həmçinin deyə bilərik ki, leykozlu xəstələrə başqa şəxslərin qanı köçürülən zaman əlavə xəstəliklərdə yoluxma ehtimalı ola bilər. Və sonuncu hemofiliya xəstəliyi. Hemofiliya xəstəliyi də irsən valideynlərdən ötürülən xəstəlikdir. Hemofiliya xəstəliyi adətən, yəni əsasən oğlanlar xəstə olur, qızlar isə nadirən xəstə olur, qızlar adətən daşıyıcı olurlar. Bunu biz yuxarı sinflərdə genetika bölməsində daha dəqiqliyinə öyrənəcəyik şagirdlər. Hemofiliya xəstəliyi isə qanın laxtalanma qabiliyyətinin itirilməsi deməkdir. Yəni hemofiliyalı xəstələr çox adi bir qan axmadan belə həyatlarını itirə bilərlər. Məhz hemofiliya xəstəliyinin isə müalicəsi demək olar ki, yoxdur. Və şagirdlər, bir nəzər salaq biz qanla yoluxan xəstəliklərə. Qanla yoluxan xəstəliklər bunlara aiddir ən təhlükəliləri olan GIS, yəni qazanılmış immun sistemi çatışmazlığı sindromu və hepatitlər. Hepatitlərin də 3 tipi var, B, C və D olaraq. Əslində hepatitin A növü də var, sadəcə A növü çox belə deyək, yüngül keçirilir adətən və hepatit A-nı demək olar ki, sadə halda deyək, biraz ağır formada biz qrip olduqda belə hepatit A-ya artıq yoluxmuş oluruq. Yəni belə deyək, əgər mən qrip olmuşam, 2-3 gün ərzində temperaturum var, dərsdən icazam, dərsə getmirəm, halım yoxdur, yatıram və s. bu zaman hepatit A-nın keçirmə ehtimalı böyükdür, yəni böyük ehtimal keçirmişik. B, D, C isə biraz təhlükəli növlərdir və ən təhlükəlisi isə C tipli hepatitdir. Məhz C tipli hepatitə və GIÇ-ə biz deməli qan vasitəsilə və cinsi yolla yoluxa bilərik şagirdlər. Qan vasitəsilə deyəndə, yəni hansı əşyalardan ki, ortaq olaraq iki şəxs istifadə edir və həmin əşyaların qanla belə təması mümkündür. Məhz bu zaman insanlar bir-birinə deməli hepatit C-yə və GIÇ-ə yoluxa bilər. Misal üçün stomatoloji klinikalarda misal üçün yoluxma baş verə bilər. Əgər əşyalar, alətlər düzgün sterilizə olunmazsa, yəni misal üçün həkim bir xəstənin dişini müayinə edir və biz bilirik ki, diş müayinəsi zamanı diş ətində qanama və s. yəni böyük yüksəklik göstərir faizlə. Yəni həmin əgər şəxsdə GIÇ və yaxud hepatit C varsa, artıq cihazlara həmin virus yoluxmuş olur. Və əgər əşyalar düzgün sterilizə olunmazsa, həmin şəxsdən növbəti şəxs kim olarsa və yaxud da növbəti bir şəxs olması vacib, bir neçə şəxsə belə artıq diş həkimi həmin əşyalar düzgün sterilizə etmədən istifadə edərsə, artıq xəstəlik yoluxdurmuş olur. Və yaxud da gözəllik salonlarında yoluxmuş ola bilər. Misal üçün, belə deyək, qadınlar manikür edən zaman dırnaqların ətində qanama baş verir, həmin üsulundan yenə də yoluxa bilər. Əgər əşyalar düzgün sterilizə olunmazsa, buna görə də biz əşyaları sterilizə etməyi bizə xidmət edən şəxslərdən tələb etməliyik və yaxud da sadə halda öz əşyalarımızdan istifadə etməliyik. Yəni salona və yaxud da əgər maddi imkan yolu verərsə də stomatoloji klinikaya gedən zaman öz bir dəfəli əşyalarımızdan istifadə etməyi belə deyək, istifadə edə bilərik yəni. Bu da belə. İmmun xəstəliyi GIÇ haqqında bir də qısaca məlumat verək şagirdlər. GIÇ-i də biz dediyimiz kimi viruslar törədir və GIÇ orqanizmdə immun sistemi vardır ki, həmin immun sistemi, yəni müqavimət sistemi, həmin müqavimət sistemini dağıdır. Yəni, misal üçün, mən qrip olmuşam,
həmin misal üçün bu ilki belə deyək də qripə qarşı artıq mənim orqanizmimdə immunitet yarandı və yaxud da bəzi xəstəliklər vardır ki, həmin xəstəlikləri insan ömründə cəmi bir dəfə yoluxur. Misal üçün bunlardan biri qızılça xəstəliyidir. Qızılça xəstəliyinə bir dəfə yoluxandan sonra artıq mənim orqanizmimdə həmin qızılça viruslarına qarşı immunitet yaranır. Yəni artıq həmin viruslar mənim orqanizmimə düşən zaman o viruslar məhv edəcək xüsusi tip zülallar var mənim orqanizmimdə. Çünki artıq mən ömür boyu bir də qızılça xəstəliyinə yoluxmayacaq. Amma qiç xəstəliyi əgər varsa, həmin artıq qızılçaya qarşı orqanizmdə immun sistemi yaranmayacaq. Yəni həmin immun sistemini yaradan belə deyək də, yaradan hüceyrələri məhv edir məhz qiç virusları və buna görə də insan çox sadə halda və də qripdən belə həyatını itirə bilər məhz qiçsə yoluxmuş xəstədə. Buna görə də öz şəxsi gigiyenamıza diqqət etməliyik şagirdlər. Dərsimiz bu qədər. Evə tapşırıq verilir, mövzunu öyrənmək və mövzunun sonunda tapşırıqları işləmək. Tapşırıqların izahatını mən ən qısa zamanda sizinlə paylaşacağım. Uğurlar!